Salam hörmətli qonaqlar, tədbir iştirakçıları, müəllimlər və şagirdlər. Xoş gəlmisiniz. Azərbaycan Respublikasının dövlət bayrağı tədbirə gətirilsin. Bayrağa təzim üçün. Dövlət himni səslənir. Mehriban xanım, çox hörmətli Ləgəli rayon icra hakimiyyətinin müavinləri, çox dəyərli müəllimlərimiz və millətimizin gələcəyi olan babalarımız. İlk öncə bu tədbiri Azərbaycanımız və Türkiyəmizin bayraqlarını qoşa səhniyə gətirdiyiniz üçün, himnimizi oxuyaraq başladığınız üçün və ümumili liderimiz Heydər Əliyev, şəhidlərimizin və qardaş Türkiyəmizdə zəlzələ zamanında həyatını itirən minlərlə insanımızı bir dəqiqəlik sükutla yad etdiyiniz üçün mən sizi təşəkkür edirəm və sizi bu duyarlılığınızdan ötürü bir ürəkdən alqışlamaq istəyirəm. Bağlıq! Bu gözəl məktəbimizin divarında mən elə baxırdım, bizim ümumili liderimiz Heydər Əliyevin bu il onun 100-cü il dönümüdür və bu il ölkəmizdə Cənab Prezident Heydər Əliyev ilə elan edib. Ona görə ki, biz hamımız Heydər Əliyevi anmaqla yanaşı ciddiyən anlamalıyıq. Heydər Əliyevi anlamaq daha yaxşı Azərbaycanlı olmaq, daha vətənpərvər Azərbaycanlı olmaq, daha yaxşı vətəndaş olmaq deməkdir. Nə deyir? Məktəbin və müəllimlərin əsas vəzifəsi bizim cəmiyyətimizə, xalqımıza dəyərli vətəndaşlar hazırlamaqdır. Belə bir onun fikri də Pedagoji Universitetin divarındadır. Orada da belə deyilir. Bizim gələcəyimiz gənclərimizə nəyi, necə öyrətməmizdən çox asıl olacaq. Əziz balalarımız, ona görə mən bu tədbirin təşkilində əməyi olan hər kəsə, Bakı Şəhər Baş Təhsil İdarəsinə, Binəqədi rayon icra hakimiyyətinə, məktəbimizə, bu gözəl məktəbimizə, onun bütün kollektivinə, Fikrət müəllimin simasında Unity Company-yə, siz gözəl balalarımıza hamıya təşəkkür edirəm ki, biz ümumili liderimiz Heydər Əliyevin 100-cü il dönümünü, yəni 100 illiyinin ana dili günümüzlə, sabah bizim ana dili günüdür, bərabər qeyd edirik. Çünki ana dilimizin, Azərbaycan dilinin ana dilimiz kimi, əsas dilimiz kimi
Azərbaycanın əsas ana dili kimi rəsmən qəbul edilməsi məhz ümummilli liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Bəlkə siz çox gəncsiniz, amma bəlkə valideynlərinizdən, müəllimlərinizdən bunu eşitmiş mütləq olarsınız ki, ümummilli liderimiz Heydər Əliyev biz o zaman Sovet işğalında yaşadığımız illərdə çox ağrılar, acılar çəkmişdik. Və ümummilli liderimiz Heydər Əliyev o Sovet işğalında yaşadığımız dövründə Azərbaycana rəhbərliyə gələndə onun əsas işi, əsas vəzifəsi qarşısına qoyduğu əsas məsələ bu idi ki, milli kimliyimizi qoruyacaq. Milli kimliyimizin qorunması üçün nə etmək mümkün idisə, onların hamısını ümumilli liderimiz etdi. İndi, əziz balalarımız, bizim bunları etməmiz çox rahatdır. Amma o dövrdə bunları etmək böyük bir siyasi cəsarət istəyirdi, iradə istəyirdi. Çünki ümumilli liderimizi həbsdə eləyə bilərdilər, işdən uzaqlaşdıra da bilərdilər, hər şey edə bilərdilər, təzyiqlərə də dükkan ola bilərdi. Amma bütün bunları, bu təhdidləri, bu təzyiqləri, bunları hamısını gözə alaraq millətin kimliyinin qorunmasını önə çəkdi. Birinci attığı addımlardan biri də bu oldu. O zamanki konstitusiyamızda Azərbaycan dili bizim ana dilimiz olaraq, əsas dilimiz olaraq qeyd olundu. Bu çox böyük hadisa idi, çünki ona qədər Heydər Əliyevə qədər bu belə getmirdi. Bunu Heydər Əliyev elədi. Dədə Qorqud dastanı, Nizami, Füzuli, Nəsimi kimi böyük şəxsiyyətlərimiz haqqında filmlərin çəkilməsi, onların adının əbədiləşdirilməsi, Dədə Qorqud dastanının daha geniş tədqiq olunması, filmin çəkilməsi, senarinin yazılması, filmin çəkilməsi, Babək filminin çəkilməsi, senarisinin yazılması. Baxsanız, bunların hamısı məhz Heydər Əliyevin adı ilə bağlıdır. Çünki Heydər Əliyevə qədər Dədə Qorqud dastanı ilə bağlı araşdırma, aparmaq, yazmaq bunun özü belə ciddi təzyiqlə üzləşmək demək idi ki, Heydər Əliyev hər bir gəncimiz, hər bir balamız, hər bir Azərbaycanlı gənci Dədə Qorqud dastanını oxuyacaq. Çünki bizim kimliyimiz, mədəniyyətimiz, ənənəmiz, hər şeyimiz orada var, bizim keçmişimiz və milli kimliyimiz oradadır deyərək o sahiblərinə duyğusu bu istiqamətdə dəstək verməsi nə qədər kitabların, araşdırmaların meydana gəlməsinə səbəb oldu və biz Dədə Qorqudun, Dədə Qorqud eposunun yubreyi ən yüksək səviyyədə məhz onun dəstəyi ilə keçirildi. Babəkə baxsaq, Nizamiyə baxsaq, Nəsiyyə baxsaq, Füzuliyə baxsaq, böyük şəxsiyyətlərimizə baxsaq, bunlarla bağlı onların daha çox gənc nəsillərə tanıdılması, təbliğ edilməsi, filmlərin çəkilməsi, daha çox kitabların yazılması onun adı ilə bağlıdır. Məsələn, ana dilimizlə bağlı ən gözəl şeirlərin, mən düşünürəm ki, əgər mənə desələr ana dilimizlə bağlı üç dənə ən gözəl şeir hansıdır? Onun bir Bəxtiyar Vahabzadənin yazdığı şeirdir, Nur içində yatsın. Bəxtiyar Vahabzadə Gülüstan poemasını yazanda, şəxsən mənə jurnalist olanda özü danışmışdı, müsahibə də vermişdi ki, ona nə qədər təzyiqlər olub, onun nə qədər təzyiqlərlə üzləşib və deyir ki, məni Heydər Əliyev qorumasaydı, bəlkə tamam mənim həyatım başqa cür olardı, məni Heydər Əliyev qorudu. Gülüstan poemasını da bilirsiniz balalarınız. Gülüstan poemasının motivi, mövzusu nədəndir? Cənubla şimalın bir-birindən, yəni bizim böyük vətən torpaqlarımızı bir-birindən, bizim xalqımızın iradəsi olmadan, bizim xalqımızın istəyi olmadan, bizim xalqdan soruşulmadan bizim iki yerə paramparça bölünməmiz də onun arxasınca da gəlir Türkmənçay müqabiləsi. Belə sayıları çoxalda bilərik, əziz gənclərimiz. Məhz Heydər Əliyevin dövründə Cənubi Azərbaycan ədəbiyyatının ciddi şəkildə araşdırılıb təbliğ olunması işləri getmişdi. Nə qədər böyük işlər ki, bizim insanlarımız orada da bizim ədəbiyyatımızın, mədəniyyətimizin, dilimizin varlığını daha yaxşı bilsinlər. Mənim yadımda ondan soruşanda ki, ən sevdiyiniz şair sözünü deyəndə, mən Heydər Əliyevin Şəhriyar sözünü söyləyəndə o
onun o gözlerinin içindeki məna, anlam, bunlar çox şey ifadə edirdi. Bəzən insanın baxışı, mimikaları onun söylediği sözden daha da dərin ifadə edir. Çünkü niyə? O Şəhriyar yazmışdı ki, Heydər baba gün dalını dağlasın, üzün gülsün bulaqların ağlasın, uşaqların bir dəstə gül bağlasın, yer gələndə ver gətirsin bu yana, bəlkə mənim yatmış bəxtim o yana. Əziz balalarımız, Heydər Əliyev bax bu cür büyük şəxsiyyət idi ki, sadəcə Azərbaycan dövlətimizin içindəki soydaşlarımızın deyil, buradakı böyüyən balalarımızın nə qədər büyük bir vətən coğrafiyasına sahib olduğumuzun, nə qədər büyük bir millət olduğumuzun fərqində olsun deyə Cənubi Azərbaycan ədəbiyyatının, mədəniyyətinin də araşdırılması, o ziyalılara dəstək verirdi ki, daha çox araşdırılsın, bu yazılsın, gənc nəsillərə bu təbliğ olunsun. Amma sadəcə də Cənubi Azərbaycanda deyildi, eyni yanaşma Dağıstanda, Borçalıda olan soydaşlarımızla da bağlı eyni yanaşma var idi. Onların da kimliklerini koruya bilməsi. Eyni zamanda bizim bugün o işğalçı Ermənistan adlı dövlətin qurulduğu torpaqlarımızdakı tariximiz, ədəbiyyatımız, bunlar da onu düşündürüldü. Düşünün ki, Sovet İttifaqının ən belə deyək, kəskin zamanlarında Heydər Əliyev o zaman artıq bizim o gözəl torpaqlarımız, göyçə bölgələrimiz, işğalçı Ermənistanın bilirsiniz ki, artıq ərazisinə daxil edilmişdi zorla, amma orada, məsələn, o işğalçı ölkədə Sovet dövründə buna nail olmuşdu ki, Aşıq Ələsgərin yubileyi keçirilsin. Çünki niyə? Hamıya göstərmək istəyirdi ki, Sovet sərhədləri daxilində bu torpaqlar kimə məxsusdur? Əgər o torpaqların üstündə Aşıq Ələsgərin yubileyi keçirilirsə, onun məzarının orada olduğu vurğulanırsa, bu özü əslində oradakı şəxsiyyətlər üzərində tarixin, kimliyin vurğulanması idi. Ona görə əziz gənclərimiz, o yaxşı bir bayatı var. Biraz öncə elə Mehriban xanımla biz İraqdakı bayatlarla bağlı, bayat türkləri ilə bağlı kitabı göstərəndə dedim ki, bu kitabda maraqlı bir şey var. Məsələn, uşaqlarımız deyə bilər ki, Füzulinin doğulduğu yer və məzarı bizim böyük şairimizin İraq sərhədləri içərisindədir. Amma uşaqlarımız bilsin ki, Üzeyir Hacıbəyovla, böyük Üzeyir bəylə Füzuli eyni boydandır, bayat boylarındandır. Və bu da bizim tariximizdir ki, ümumili liderimizin o sözləri ki, Əbdüllətif Bəndaroğluna, İraq türkmanlarının böyük şəxsiyyətinə dediyi sözlər, sonra İraqda çıxan qardaşlıq jurnalının əsas manşeti kimi çıxmışdı. Heydər Əliyev deyirdi ki, mən tarixi araşdıranda gördüm ki, Şimali Azərbaycan, Cənubi Azərbaycan və İraq türkmanları bir bütövün parçalarıdır. Biz bir bütövün parçalarıyıq. Və onların bir bayatısında belə deyir uşaqlar, orada da var bayatı. Biz Sovet dövründə oxuyanda, mən də sizi kimi məktəbliydim, tədbirlərdə çıxış edirdik. Mən də həmişə bu bayatını deməyi çox sevirdim. Çünki əslində bir bayatı, balaca bir bayatı, dilin varlığını, dilin önəmini bir xalqın həyatında ən gözəl şəkildə söyləyə biləcək bir bayatıdır. Deyir ki, İraq türkmanlar, yəni bizim oradakı soydaşlarımız, 3 milyon soydaşımız belə deyir. Çünki onlar dili, oradakı dilimizi necə almağın acısını çəkiblər. Səddamdan öncə Əbdülqasım dönəmində də, Səddam dönəmində də həmişə istəyiblər ki, oradakı bizim soydaşlarımızı asimiliyasiya eləsinlər. Ona görə imkan vermirdilər, orada jurnallar çıxsın, çox böyük mübarizələr gedib, orada dilimizin qorunmasıyla bağlı. Onlar belə deyir, dilin, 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 kəs, qovun, dilin, dilin, mən dilimdən bas keçməm, olursam dilim, dilim. Dilim, dilim olursam da dilimdən bas keçmərəm, deyir. Niyə? Çünki dil milli kimliyi formalaşdıran ən önəmli dilimizdir, əziz balalarımız.
İnsan öz diliyle gurur duymalıdır. İnsan öz dili, sonra öz edebiyatı, öz tarihi, öz kimliğiyle gurur duymalıdır. Milli liderim Seyder Ali'nin bir güzel sözü vardı. O aslında bundan sonra da 100 yıllar Azerbaycan gençlerine o büyük bir özgüveni, sevgini aşılayan sözüydü. Hamımız onu çok sevirik demeyi. Mən fəxr edirəm ki, mən Azerbaycanlıyam. Biz fəxr edəndən dilimizi, kimliyimizi, ədəbiyyatımızı, tariximizi nə qədər bilib və sahiblənməyi də gözümüzün önünə gətirərək fəxr etməliyik. Çünki Heydər Əliyev bunu dərindən bildiyinə görə fəxri də ən gözəl şəkildə bildirirdi. İnsan öz dilini, tarixini, ədəbiyyatının keçmişini, kimliyini yaxşı bilməli və bununla qurur duymalıdır ki, gələcək nəsillər onu ötürə bilsin, başqalarına da gözəl şəkildə bunu çatdıra bilsin. Buna görə dilimizi gözəl öyrənin. Qəmrə xan, biz onsuz da Azərbaycan dilində danışırıq deməyin. Dilimizin zənginliyi böyükdür. Bunun üçün çox kitablar oxuyun, çox ədəbiyyat oxuyun, şiirlər əzbərləyin, romanlarımızı oxuyun, povestlərimizi oxuyun və dilimizi bütün zənginliyi ilə gözəl şəkildə hər söhbətinizdə mütləq ifadə edin və ədəbiyyatımıza dərindən sahib çıxın, tariximizə dərindən sahib çıxın. Və mən burada çıxışçılar çoxdur, ona görə sözümü elə bununla da bitirəcəm. Mehriban xanımın çox xoşuna gələn bir hekayəyi məktəblərin birində danışmışdım. Ona görə bunu da deyib tamamlayayım, çünki ümumili liderimiz Heydər Əliyevin bizə sizdən biraz böyük olardıq. Mən jurnalistikaya başlayanda 19 yaşlarım vardı. Bizə verdiyi bir məsləhət, mənim görün artıq neçə yaşım var. Bu günləri də mən Azərbaycandan kənara çıxanda ilk öncə onu düşünürəm. Ümumili liderimiz Heydər Əliyevlə ilk Amerika Birləşmiş Ştatlarına səfərlərim biri idi. Ermənilər elə bir vəziyyət yaratmışdı ki, əziz balalarımız. Erməni diasporu, erməni lobisi və arxasındakı güclər. Torpağı işğal olunan biz, 1 milyon köçmən bizim insanımız. Xocalı soyqırımı, ayın 17-si Qaradağlı soyqırımı kimi dəhşətli ağrının il dönümünü yaşadıq biz. Qarşıdan Xocalı soyqırımının il dönümü gəlir. Ondan sonra martda Qazaq istiqamətində Bağanis ayrım soyqırımının il dönümü gəlir. Ondan sonra aprelə doğru, biz martın sonu aprelə doğru Ağdaban faciəsinin, Kəlbəcərin Ağdaban bölgəsində Ağdaban faciəsinin il dönümü gəlir. Bunların hamısı bu dəhşətlər. Amma elə bir vəziyyəti yaratmışdılar ki, haqlı olan tərəf biz olduğumuz halda bizi haqsız göstərmişdilər. Necə ki, indi deləməyə çalışırlar arxasındakı güclərlə. Və Amerika Kongresində 907-ci maddəyə, o dediyi, o 907 düzəli azadlığa dəstək haqqına, o maddədə, o məşhur məsələ hamınız bilirsiniz ki, əlavə edilmişdilər ki, güya belə çıxıldı ki, o düzəlişlər sanki haqsız biz idik. Ümumili liderimiz də belə bir vaxta gedirdi, Azərbaycanı çox tanıyan yox idi o dövrlərdə. Biz bir səfərdə rəsmi görüşlərdə, sonra bir görüş var idi ki, o görüşdə Amerikanın beyin institutları dediyimiz tanınmış təşkilat rəhbərləri, ekspertləri, onlarla bir görüş olacaqdı. Və Heydər Əliyev Azərbaycanı anladacaqdı. O zaman yeni enerji layihələrimizi yeni təqdim edirdik. Bunları anladacaqdı, çünki Heydər Əliyev bilirdi ki, bizi gücləndirməyə nə qədər böyük xidmət edə bilər bu layihələr. Bu sadəcə iqtisadi layihələr deyildi, bunun siyasi, geostrateji tərəfləri də var idi. Biz belə bir zala daxil olanda gördük ki, harada Heydər Əliyev oturub çıxış eləyəcək, düz onun arxasında xəritası var. Yəni Azərbaycan xəritəsidir və ətraf bölgələrdə görünür. Biz düşündük ki, ilk ağlımıza gələn hər halda mənim və jurnalist yoldaşlarımın ki, Heydər Əliyev enerji layihələri, enerji qaynaqları, koridorları, yolları göstərərək danışacaq. Amma Heydər Əliyev buna hazır imiş, yəni o böyük öncədən görən bir insan idi, şəxsiyyət idi. Liderlərin, böyük liderlərin böyüklüyü də bundan ibarət olur ki, onlar çox önü də görə bilirlər.
Bir gördüm ki, Heydər Əliyev gəlib artıq zala daxil olub, tədbir başlayacaq deyəndə məlum oldu ki, o sıraların bəzilərini gəlib ermənilər tutublar. Erməni diasporundan, lobbisindən gəlib tutublar və məqsəd nədir? Təxribat törədəcəklər. Tədbiri pozacaqlar, təxribat törədəcəklər. Yalanlarla dolu sualları ilə bu görüşü qarışdıracaqlar ki, Heydər Əliyev çünki bilir, çox yaxşı bilirdilər ki, Heydər Əliyev o bütün hər şeyi açıqlayanda nələr baş verəcək. Ona görə bu tədbir pozulsun. Tədbir başlayanda başladılar oturduğu yerdən durub, nə bilim, biri bir replika verir, biri güya bir sual verir və s. Tədbiri aparan istiqlən gördü ki, deyəsən, biraz vəziyyət başqa yerə gedir. Əlini belə stola yavaşca vuraraq dedi ki, bilirsiniz, bu tədbirin mövzusu bu deyil, deyəndə Heydər Əliyev qoydu əlini onun əlinin üstə, dedi, bir dəqiqə, dayan. Qoy nə deyirlər desinlər, nə də soruşurlar, soruşdurlar, amma bir şərtlə. O soruşduqlarını soruşandan sonra hamısı burada oturacaq, bu zalda, hamının içində və cavabı dinləyəcəklər. Və Heydər Əliyev keçdi, aldı o çubuğu əlinə, xəritənin qarşısına. Ermənilər nə vaxt köçürülüb? Ermənistan adlı o işğalçı dövlət bizim torpaqlarımızdakı, qədim Azərbaycan torpaqlarında necə yaradılıb, bununla bağlı hansı arxivlərdə kim istəsə çıxara bilər, Rus arxivlərini çıxara bilər, Avropa arxivlərini, hansı arxivdə hansı sənədlər var, hansı xəritələr var, hamısını bir-bir Qarabağ məsələsi necə başladı, onun arxasında duran nələr idi, nə idi, nə idi. Yəni, erməniləri bütün nəinki Qarabağ mövzusunda ifşa elədi, işğal etdi, Azərbaycan mövzusunda işğal elədi. Ümumiyyətlə, ermənilərin köçürülmə olmadı və köçürülmə olduğu və Ermənistan adlı bir dövlətin olmadığı. Yəni, bu coğrafiyada Ermənistan adlı dövlətin bizim torpaqlarda yaradıldığı və onu necə haradan köçürdülər? Rus imperiyası bizim torpaqlarımıza haradan köçürdülər və köçürəndə də məqsədləri nə idi? Məqsədləri o idi ki, Türk dövlətləri arasında əlaqəni qırsınlar və bufer dövlət yaratsınlar, istəyəndə Türkiyə qarşı istifadə edirlər, istəyəndə Azərbaycana qarşı istifadə edərlər və s. Bunu deyilər illərlə. Ona görə Cənab Prezident Zəngəzur koridoru məsələsində prinsipal mövqeyindən bir adımla geri çəkilmir. O koridor deyil, ya olacaq, ya da olacaq. Çünki o koridor bir zamanlar bizdən alınan torpaqlarımız ki var, onun, o bir dönüşümüzdür. Necə ki, Cənab Prezident nə deyirdi uşaqlar? Cənab Prezident Lələ Təpəni biz işğaldan azad edib, çocuq mərcanlıya biz yerləşəndə dedib, bu böyük dönüşün başlanğıcıdır. Və o böyük dönüş Ali Baş Komandanımızın rəhbərliyi ilə 44 günlük vətən müharibəsi ilə başladı və biz zəfərimizi çaldıq. Ali Baş Komandanımız Qərbi Azərbaycan icması ilə görüşəndə və jurnalistlərə müsahibəsində nə dedi? Nədən danışdı? Qərbi Azərbaycan torpaqlarımızdan danışdı, Zəngəzurdan danışdı və dedi ki, biz heç vaxtı reallaşması mümkün ola bilməyəcək hədəflərin arxasınca getməmişik, getmirik də. Biz reallaşması mümkün hədəflərin arxasınca getmişik, gedirik və nail oluruq. Bu mesaj o idi ki, bizim əsas hədəfimiz bundan sonra Zəngəzur, Qərbi Azərbaycandakı torpaqlarımızdır və bizim gənc nəsillərimiz bu sahiblənmə duyğusu ilə çalışmalıdır və Zəngəzur koridoru da bizim o istiqamətdə böyük dönüşümüzün başlanğıcıdır uşaqlar. İkinci böyük dönüşümüzün başlanğıcı Zəngəzur koridorudur. Və Cənab Prezident ona görə deyir ki, bu koridor ya olacaq, ya olacaq. Yəni, bir dəhliz kimi başlayıb Türkiyə ilə Azərbaycanı qurda birləşdirəcək, bu yol başlayacaq. O deməkdir ki, bundan sonra daha da biz buna inanırıq və bunun üçün çalışacağıq, daha böyük zəfərlər aparacaq. Səmərqənddə nə dedi Cənab Prezidentimiz? Dedi ki, Azərbaycanın hüdudlarından, dövlət hüdudlarından kənarda bizim milyonlarla insanımız var, öz ana dilində yazıb oxuya bilmirlər. Söhbət bilirsiniz, əsasən İrandakı
soydaşlarımızdan gelir ki, o İran rejimi gündə bir hokkayla bizim vətəndaşlarımızın beynini yumağa çalışır, amma özləri 30 milyondan çox Azərbaycanlıya ana dilində, əhalinin təxminən yarısına ana dilində təhsil haqqını belə vermək istəmirlər. Ana dilində mədəni haqları belə vermək istəmirlər və cənab prezidentimiz vurğuladı ki, onların haqlarının müdafiəsi təbii ki, Azərbaycan dövlətinin də bizim də əsas məsələlərimizdən biridir. İndi siz başa düşdünüz ki, əziz balalarımız, Heydər Əliyevin qoyduğu o yol ki, başladı Sovet dövründə, hakimiyyətə ilk dəfə gəldiyi dövrdə o işləri görməsəydi, o yol sonra daha geniş ola bilməzdi. Müstəqilliyimizi təkrar qazandığımız illərdə etdiyi o işlər, böyük işlər, başlanışlar bizi zəfərə aparan yol oldu və cənab prezident bu yol daha da böyüməlidir, daha da genişlənməlidir. Çünki biz büyük bir vətənik, Azərbaycan xalqımız da 50 milyondan çoxdur. Vətən coğrafiyasında, diaspora demirəm. Bu hədəflər sizin gələcəyiniz olmalıdır. Çünki biz kiçik bir millət deyilik, biz böyük bir millətin, Türk milləti böyük bir millətdir. Onun içində Azərbaycan türkləri də ən böyük qollardan biridir. Ona görə siz bununla qurur duymaqla bərabər dilimiz, kimliyimiz, tariximiz, ədəbiyyatımıza sahib olacaqsınız, yaxşı oxuyacaqsınız. Çünki yaponlar nə deyir? Ən yaxşı yapon öz işini ən yaxşı görəndir. Hər sahədə ən yaxşı olacaqsınız, kimliyiniz ən güclü şəkildə olacaq və dünyaya azərbaycanlılar olaraq daha böyük uğurlara imza ataraq gələcək nəsillərə bu dövlətimizi və vətən coğrafiyamızı ki, ona çox xəritələrdə inşallah dəyişəcək, biz buna inanırıq, bizə müsbət mənada dəyişəcək, zorla bizdən aldıqlarını gücümüzlə, haqqımızla inşallah yavaş-yavaş da geri qaytaracaq. Bax, bu yolda, əziz babalarımız, sizin hamınıza uğurlar diləyirəm və sonda bunu demək istəyirəm ki, İsrail niyə bilirsiniz ən güclü dövlətlərdən biridir dünyada? Heç maraqlanıbsınız nə qədər əhalisi var cəmi İsrailin və ya ümumiyyətlə dünyada yahudilərin sayı nə qədərdir və bizim neçədə birimizdir onlar, bütün azərbaycanlıların. Mən sizə güclərini deyim, əziz babalarımız. Mən bir film çəkirdim. İsrail-Fələstin münaqişəsindən bağlı jurnalist olanda Fələstin tərəfi çəkdim, sonra İsrail tərəfi çəkirdim. İsrail tərəfdə çəkdiyim bir müəllimə idi. O torpaqlarda doğulmamışdı İsraildə. Başqa bir ölkədə doğulmuşdu, amma sonra evini, eşiyini, hamısını qoyub gəlib İsraildə təkrar qurmuşdu, fəaliyyət göstərmişdim. Biz ondan danışırdıq, tarif və s. Müsahibənin bir yerində mən dedim ki, bir dəqiqə dedim, sizə mənim bir sualım var. Siz bu gücü hardan alırsınız? Onun mənə dediyi üç şeyi sizə deyirəm uşaqlar. İndi düşünün bu barədə, bu ən önəmli bir şeydir. Birincisi, mənə dedi ki, siz sabah çıxanda evinizdən nə deyib çıxırsınız? Onu edəndə təxminən o proqram edəndə mənim bir 23 yaşlarım vardı. Və 23 yaşıma qədər kimsə mənə bu sualı verməmişdi. Siz hər gün evdən çıxanda nə deyib çıxırsınız? Dedim ki, niyə bu sualı verəcəyini də düşünərək, çünki söhbətdə danışırıq. Dedim ki, deyirəm ki, bugün gedirəm, özüm üçün bir şeylər öyrənəcəm, özüm üçün bir şeylər qazanacam, ailəm üçün, millətim üçün, dövlətim üçün. Tamam dedi, lap yaxşı. Hər gecə yatmazdan öncə hesabat, nə deyib hesabat verirsiniz? Onu da ilk dəfə məndən soruşurdular. Mən də özümü toparlayaraq dedim ki, deyirəm ki, bugün özüm üçün bunu öyrəndim, bunu elədim, ailəm üçün bunu eləməyə çalışdım, vətənim üçün, millətim üçün. Lap yaxşı dedi. Amma bizi bilirsiniz necə öyrədiblər, lap balaca olanla. Biz hər gün evimizdən çıxanda, mən bugün özüm üçün, ailəm üçün nə edəcəyimin yanında yahudilik və İsrail üçün nə edəcəm? Bu 50-nin 50-yə olarsa, 50-nin 50-yə, siz normal yahudi sayılırsınız.
Əgər özüm və ailəm üçün nə edəcəm, İsrail və Yahudili üçün nə edəcəmdən o 5 faiz yox, 1 faiz. Yəni 51-49, 52-48 belə olarsa, sən çox pis Yahudi sayılırsan. Sən yaxşı Yahudi deyilsən. Amma İsrail və Yahudili üçün nə etdim, özüm və ailəm üçün nə edəcəm və nə etdimdən öndə olursa, yaxşı Yahudi odur. Bizi belə yetişdirdilər, mən ona görə hər şeyimi buraxıb gəlib, burada İsrailə üçün çalışıram, burada oluram. İkincisi, mənə dedi ki, siz hər gün yemək yiyirsiniz də ailənizlə. Bildiyimə qədər müsəlmanlar yemək bitirəndə süfrə duası oxuyur. Bəli dedim, ağlıma da eşitdiyim süfrə duaları gəldi ki, Allahım, ən çox biz yedik, azaldıq, sən artır. Bəzi insanlar biraz daha fərqli dua edir və s. Amma eləyən var, bəzi insanlar eləndir, amma eləyənlər də var. Gözümün önünə gətirdim, dedi ki, biz deyirdi, amma siz bilirsiniz, deyir, bizdə nə deyərdilər? O dua nə olardı? Biz kənarda olandı hamımız. Dedim ki, bilmirdim ona qədər, ona görə dedim ki, bilmirəm. Deyir ki, hamı deyərdi ki, düşünün, deyirdi, o masanın arxasında mənim atam, anam oturmuşdu. Nənəm, babam otururdu, biz otururduq. Deyir, onlar deyirdilər ki, inşallah gələn süfrəmizi yenidən quracağımız Yerusəlimdə açaq. Onlar Qüdsə Yerusəlim deyir. Düşünün, mən deyir, 4-5 yaşlarım vardı. Sözümə deyirdim ki, bu Yerusəlim demək nədirsə, mənim atam, anam üçün atanasından daha önəmlidir. Çünki atanası üçün bir şey istəmədilər. Düşünürdüm ki, bu mənim atam üçün anamdan da dəyərlidir. Çünki anam üçün də bir şey istəmədi. Anam üçün də atamdan da dəyərlidir. Ən sonunda insan üçün ən önəmli şey evladı olur. Amma evlad da demədilər, Yerusəlim dedilər. Mən düşünürdüm ki, bu Yerusəlim nədirsə demək atanadan da, həyat yoldaşından da, evladdan da daha önəmlidir. Bizi belə öyrətdilər, siz indi başa düşürsünüz ki, bu nə deməkdir? Biz, yəni bu ideya üçün bütün nəinki var dövlətimizi, ömrümüzü verməyə hazırıq. Üçüncüsü, siz dedi, bizim heç sinagoglarda olubsunuz xaricdə. Dedim, yox. Ondan sonra mən bir Hollandiyada gedəndə beyanətin nümayəndəsinə soruşdum, Hollandiyada neçə məscid var? Dedi, 40. 400-ə yaxın. Dedim, qurban olduğum, mənə diasporadan çox o məhcidlərin rəhbərləri lazımdır, Xocalı ilə bağlı. Onların hərəsi bir dəfə fətva versə Xocalı ilə, hər məhciddə dərli adam olsa, gör nə qədər insana bu həqiqətlərin yayılması deməkdir. Dedi ki, sinagoga girəndə necə ki, biz müsəlmanlar qibləni axtarırıq namaz qılmaq üçün, onların da o dəyərlərini saxladığı yer var. Orada dua edirlər, dayanır. Dedi ki, onlar şərqə baxır. Niyə dedim? İsraildən kənarda bütün yahudilər o sinagoglara girəndə onlara göstərir ki, səhər gerçək yerinin qapısı oradadır. Başa düşdünüz uşaqlar. Ailə, din, öyrətin, məktəb nə verir uşaqlara? Ona görə küçüldülər. Çünki fikirləri ideyalarında o dəyər öncülüyü təşkil edir. Ona görə, əziz balalarımız, mən də bugün nəyi demək istəyirəm? Xocalı soyqırımının, Qaradağlının hamısının da il bölümü gəlir. Getdi Qaradağlı, 17-si Xocalı gəlir, Bağali Sarım gəlir, Ağdaban gəlir, nur içində yatsın bütün şəhidlərimiz, qardaş bacılarımız. Siz də öz-özünüzə bunu deməlisiniz. Süfrələrinizi açanda inşallah gələn süfrəmizi yenidən quracağımız göyçədə açaq. Yenidən quracağımız səhidlərdə edək. Yenidən quracağımız İrabanda açaq. Yenidən quracağımız Xan kəndində açaq. Bu düşüncə ilə yaşayıb fəaliyyət göstərsəniz, sizin gələcək nəsillər, gələcək nəsillər. Necə ki, böyük şəxsiyyətləri biz yubleylər edirik, necə yubleylər elədik, məktəblərlə andıq, gələcək nəsillər də sizi belə yaşayanları anacaq.
Qalanları yaşayacaq, öləcək, qohumları belə bir az sonra unudacaq. Amma milli və dövlət marağını şəxsi və ailə marağından önə qoyub yaşayanlar, çalışanlar heç bir zaman tariximizdə unudulmadı, unudulmayıb, 150 il sonra da, 200 il sonra da indi seçim sizindir. Ya rahat yaşama həyatı seçim, deyəcəksiniz ki, özüm qazandım, yaşadım, günün birində dünyadan köçəndə də köçüb gedəcəksiniz, biriniz qalmayacaq, ya da 150-200 il sonra bu salonlarda, belə məktəblərdə anılmanızı istəyirsinizsə, ümumili liderimizin söylədiyi kimi, Azərbaycan, Azərbaycançılıq, milli məsələlərimiz hər şeydən önəmli olmalıdır. Bu istiqamətdə yolunuz açıq olsun. İndi isə söz verilir Bakı şəhəri üzrə təhsil idarəsinin müdiri Mehriban xanım Vəliyevaya. Buyurun. Çox hörmətli Qəndirə xanım, çox hörmətli qonaqlar, əziz şagirdlər. Qəndirə xanımdan sonra söz danışmaq çətindir, amma ilk növbədə hər birinizi salamlayıram və sizinlə bərabər olmaq, sizinlə bərabər düşünmək, sizinlə bərabər gələcəyə baxmaq bizim üçün çox xoşdur. Artıq neçə vaxtdır ki, demək olar ki, il başlayandan istəyirəm uşaqlarımız bilsin, Qəndirə xanımın təşəbbüsü ilə Heydər Əliyev ili çərçivəsində onun siyasi xətti olan mədəniyyətimizə xidmət, görkəmli şəxsiyyətlərimizə hörmət sərgisində müxtəlif məktəblərdə, müxtəlif görkəmli şəxsiyyətlərin yubileyi ətrafında görüşürük. Həm sizlərlə bərabər Ulu Öndərin, Heydər Əliyevin məktəbindən dəyərləri qazanırıq, həm də görkəmli şəxsiyyətlərimizi anırıq. Bugün də ana dili, beynəlxalq ana dili günü ərəfəsində sizinlə bərabər görüşürük və bu görüşün də əsas səbəbi əlbəttə ki, Ulu Öndərimizdir, həm də çünki Ulu Öndərin böyük bir məktəbinin əsas xəttindən biri, strateji xəttindən biri də dil siyasəti olub. Qədirə xanım o qədər gözəl danışır, o qədər gözəl fikirlər söylüyür ki, və o fikirlər mən əminəm ki, Qədirə xanım uşaqların yaddaşından çıxmayacaq və sizin məktəblərə gəlişiniz böyük bir tövbədir. Gələcəyə dəyərin daşınmasıdır. Və siz əli boş gəlmirsiniz, siz Fikrət müəllimlə bərabər kitablarla gəlirsiniz. Kitaplar isə bugün söz dediniz, o sözlər yaddaşlarda köçəcək gələcək nəsə, amma o kitablardan zaman-zaman nəsillər oxuyub çox şeylər öyrənəcəklər. Xərizol Ürkütürkün dili ilə desək, kim sevmirsə öz yurdunu, yuvasını, udmasın yurt havasını. Kim sevmirsə öz dilini, içsin mənim gözlərimdən bilmirim. O sahili bu sahilə birləşdirən Polat körpüm, qılıncımdır, günəşimdir mənim dilim. Qədirə xanım Bəxtiyar Vavzadənin adını çəkdi. Ey öz dilində danışmağı ar bilən ədəbazlar, könlünüzü oxşamır, qoşmalar, telli sazlar, qoyunlar mənim olsun, amma vətən çörəyi sizlərə qənim olsun, deyirdi Bəxtiyar Vavzadə. Və Bəxtiyar Vavzadə mənim dilim, mənim kimliyimdir söylüyürdü, mənim pasportumdur söylüyürdü, mənim söz bayrağımdır söylüyürdü. Bax, bu artıq dilin vətən olduğunu, dilin xalq olduğunu, dilin milli kimlik olduğunu, dilin böyük dəyər olduğunun ifadəsiydi. O dəyəri yaşatmaqsa, o dəyəri qorumaqsa sizlərə düşər. Mən əlbəttə ki, çox danışaram, amma çox vaxtınızı almaq istəmirəm. Mən demək istəyirəm ki, əziz balalar, ana dili gününüz mübarək və bu dillə yaşayıb, bu dillə gələcəyə addımlayın. Çünki gələcəyi yaşatmaq üçün, xalqımızı yaşatmaq üçün qloballaşan dünyada ən böyük vəzifələrinizdən biri dilimizin yaşanmasıdır. Çünki qloballaşan dünyada ən təhlükəli məqamlardan biri də dilin məhv olmasıdır. Amanın günüdür, onu məhv olmağa qoymayın. Çünki dil məhv olarsa, hər şeyimizi əlimizdən alarlar, gedib qaytararıq. Torpağımızı gördünüz, qaytardıq. Amma dilimizi əlimizdən alsalar, onu qaytara bilmərik. Qaytarmağa qoymayın. Baxın, günə
Kuzey Azərbaycanda, Güney Azərbaycanda onları birləşdirən birinci dil oldu, birinci mədəniyyət oldu. Və o körpünü salan o dili, o körpü olaraq da saxlayın. Mən sizə uğurlar arzuluyuram və sonunda bir də onu demək istəyirəm ki, mən hər zaman bu sözləri qeyd edirəm. Əziz balalar, Azərbaycan ərazi olaraq balacadır, amma xalq olaraq biz böyük xalqıq. Qədrə xalq qeyd elədi, böyük Türk xalqının böyük bir qoluyuq. Və bugün strateji məqamları da görürsünüz, ətrafda baş verən hadisələri, dünyada baş verən hadisələri görürsünüz. Bizim sizinlə bərabər güclü olmaqdan başqa yolumuz yoxdur. Bu güçsə savaddan və bilikdən keçir. Oxuyun, öyrənin, gücü olun və Azərbaycanlı kimi dünyaya çıxın. Dəyərlərimizi qoruyub saxlayın. Çox sağ olun. Söz verilir Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının sədri Füsar müəllim İsmayılova. Buyurun. Çox hörmətli, əziz, dəyərli qonaqlar, hörmətli tədbir iştirakçıları. Burada çox hörmətli Qədirə xanım və Mehriban xanım çox ətraflı Azərbaycan dili ilə bağlı Azərbaycan tarixində ən əzəmətli anları sizin diqqətə çatdırdılar və bu ədəbi dildə, poeziya dilində əziz balalar. Və bunu göstərir ki, Azərbaycan dili doğrudan da çox zəngin bildirdi. Azərbaycan dilində Azərbaycanın tarixi şəxsiyyətləri, o şəxsiyyətlər ki, həmişə Azərbaycanın ərazi bütövlü uğurlar, mücadilə aparıblar, mübarizə aparıblar. Məhz onlar o dildə danışırlar. Böyüyünlər, İlər Əliyev, o dili sevə-sevə danışırlar. Bayıq hürmətli Qədirə xanım çıxışında bir neçə məqama toxundu. Və bu tədbir də Ulu Öndərin adı ilə bağlı İlər Əliyev ili çərçivəsində keçirilir. Təsəddüf deyir ki, beynəlxalq ana dili ərəfəsində də bu, məhz Ulu Öndərlə bağlanılır bu tədbir. Bu baxımdan bu tədbirin xüsusi önəmi var, əhəmiyyəti var, əziz balalar. Heydər Əliyev Azərbaycan xalqını nə qədər böyük dəli məhəbbətlə sevirdi və öz dilinə nə qədər bağlı idi. Burada qeyd olundu, Sovetlər dövründə əlbəttə ki, o dilin özündə danışmaq əslində cəsarət tələb edirdi. Bilirsiniz, o vaxt Sovetlər İttifaqında bir növ bir çox xalqlar, yəni 5 respublika Sovetlər İttifaqında birləşmişdi. Belə demək mümkünsə, bir çoxu assimilyasiya məruz qalmışlar. Heydər Əliyevin varlığı onun qarşısını alırdı. Məsələn, 69-cu ildə Heydər Əliyev bilirsiniz ki, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə rəhbər seçiləndə iyun ayında bir neçə məqamı Hörmətli Qədirə xanım dedi. O vaxtları bir neçə ay sonra onun o dövrün müasirləri də o xatirələrində danışırlar. Azərbaycan Dövlət Universitetinin yaradılması 50 illiyinin münasibətindən tədbir keçirdi. Heydər Əliyevdə cəmi 3-4 ay olardı ki, Azərbaycana rəhbər təyin olunmuşdu, yəni Mərkəzi Komitənin 20 yılında. Bunlar isə payız vaxtı düşürdü. Və o dövrdə Heydər Əliyev böyük cəsarətlədir, bunu yapalxaraq Azərbaycan dilində nitq söyləmişdi. İndi siz təsəvvür edin ki, indi o dövrdə milli ruhda, milli düşüncədə olan insanlar da təbii ki, var idi. Amma təsəvvür edin ki, həm də Sovetlər dövründə ermənilər bütün SSR İttifaqında bu tərəf vəzifələrdə çalışırlar. Yəni Heydər Əliyevin milli kimliyə böyük hörmət və ehtiram göstərən vətənpərvər bir şəxsiyyət olduğunu, milli bir şəxsiyyət olduğunu ermənilər bilirdi. O vaxt buna görə də onlar başladılar. Böyük bir dedikodu söz söhbət yaratmağa Sovetlər ölkəsindəki Heydər Əliyev ilk addımda bunu etdisə, edirdi, bu məhvə məhkumdur. Onu tezliklə çıxaracaqlar. Hətta bəziləri deyirdi ki, onu Komünist Partiya sıralarından xaric edəcəklər. Bu Sovet ölkəsində gəlib, indi Sovet Azərbaycanında bu Azərbaycan dilində danışır. Amma Heydər Əliyev nəyin ki, onu belə deyim ki, haradasa bu addımdan geri çəkildi, çəkindi və s. Xeyr. Heydər Əliyev bir az da daha da qətiyyətli oldu və nəticə etibarı ilə İndi burada hörmətli Qədirə xanım qeyd elədi ki, 1978-ci ildə Sovet Azərbaycanının konstitusiyasında Azərbaycan dilini dövlət dili kimi o konstitusiyaya saldı. İndi siz təsəvvür edin ki, o vaxtları, mən deyim ki, sizə Sovetlər İttifaqında Ukrayna böyük dövlətlərdən biri sayılırdı. Özə həni hörmətli dövlətlərlər idi. O vaxt SSR-i də başında duran milliyyətçi ilə Ukrayna idi, yəni İngiliz Brejnev.
Siz təsəvvür edin ki, mən 3 təşkil məqamı deyəcəm. Yəni, Ukraynada da dövlət başçı Şervinskinin, Heydər Əliyevin arasında bir mübahisə yaranmışdı. Birinci məsələ sənaye məhəl xarakterli daşıyırdı. Bilirsiniz ki, konteynerlər zavodunun bu vaxt inşasını Leonid İlyich Brejnev əmin elədi ki, Azərbaycanda tikilməlidir və sözünü almışdı, vəd vermişdi. O vədin üzərində Heydər Əliyev sona qədər durdu və həmin zavod Bakıda tikildi. İkinci bir məsələ mədəniyyət məsələsidir. O vaxtların maestro deməli Niyaziya sosialist əmək qəhrəmanı adı verilmişdi. Şervinski yenə onda məsələni qoydu ki, necə ola bilər ki, maestro yəni Sovet tarixində ilk hadisə idi. Başqa deyək ki, mədəniyyət xadimləri ad alırdılar, nə bilim, yuxarı orqanı, istehlali səviyyətində də seçildi və s. Amma Niyaziya maestro kimi Sovet İttifaqı tarixində yeganə hadisə idi ki, bu deyirdi, nəyə görə bizdə də çox sayı dirijorlar var və s. Niyə məhz Azərbaycanlı deyirdi ki, sən bizdən də böyük dövlətsən götürəndə, yəni sən özün istəsən məsələni qaldıra bilərsən, sənin özünə aid məsələlərdir. Yəni o vaxtları ikinci buna nail oldu və üçüncü əsasən dediyimiz bu dillə bağlı məsələdə, onda da məsələ qaldırmışdılar ki, Şervinski yenə məsələ qaldırmışdı ki, nəyə görə siz Azərbaycan dilini konstitusiyaya saldırıb dövlət dili elan edirsiniz. Onda belə çıxır ki, sabah Ukrayna desin, digər dövlətlər də desin. Onda da eyni cavabı təbii ki, ola bilər Heydər Əliyevdən almışdı. Bax, baxın, Heydər Əliyev, yəni bir üç məsələ deyirəm. Mədəniyyətə verdiyi dəyər, qiymət idi. Azərbaycan iqtisadiyyatından sonradan böyük tövbələr bəxş edən və Azərbaycan brendi, Bakı brendi altında dünyaya yayılan bir zavodun inşası və ən əsası burada qeyd olundu. Milli kimliyimizi təsdiq edən bizim dilimiz. Öz dilini yaxşı, mükəmməl bilirsə, hesab edirəm, bu insan çox xoşbəxt insandır, xoşbəxt adamdır. Nə qədər başqa dillər bilirsinizsə, o sizin böyüklüyünüzdür. Əlbəttə ki, o dillərdə, başqa ölkələrin dillərində bunların ədəbiyyatını, tarixini öz dillərində öyrənib biləcəksiniz. Amma öz dilini bilmək. Bəxtiyar Vahabzadə deyirdi ki, Allah onu qəlbi qədər rəhmət eləsin, öz dilini mükəmməl bilməyən insan başqa dilləri əxs edə bilməz. Yəni sən öz dilini o qədər mükəmməl bilməlisən ki, başqa dilləri əxs edə biləsən. Baxın cənab prezidentin şəxsində timsalında. Görürsünüz, baxın, elə son Münhen konferansında görürsünüz, əziz balalar. Paşinyan da o dildə danışır, amma öz millətinin nümayəndələri onları gülür. Baxın, deyir, Azərbaycanın dövlət başçısı, qüdrətli sərkərdə və bu təsir bağışlayır, ermənilərin özlərinə belə təsir bağışlayır. Onun o dildə danışması, bilsin niyə elə gözəl o dildə danışır, çünki öz dilinin incəliklərini bilir, gözəl danışır öz dilində. Ona görə də başqa dildə də mükəmməl danışa bilir. Əziz balalar, çox vaxt almadan, çünki burada çox maraqlı çıxışlar da oldu. Mən sizə uğurlar arzulayıram. Çox sağ olun. Oh,
təhsil göyərən ilk məhəbbət sayılır. Sən nağla, əfsaniyə çevrilmişdir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan, dastandasan, layladasan, şeirdəsən, nəğmədəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən. Prezidentin uca fəxri kürsüsündə əbədisən, dədə Heydər. Bugün bizim getdiyimiz bu ulu yol, əbədi yol həmin yolun davamıdır. Karvan gedir öz yolunda, adı İlham Karvanıdır. Karvan gedir öz yolunda, karvan başı gelsin, əli uca boylu, dağ düşsəli, uca adlı, uca soylu. O, alınmaz qalaları alasıdır. O, keçilməz keçidləri keçəsidir. O, Heydərin balasıdır. Atasının yolu üstə düşüb qalmış qara gəmbər daşlarını atasıdır. Karvan gedir öz yolunda, yey qanadlı, karvan başı İlham adlı, oddan keçmiş, sudan keçmiş, Heydər adlı bir müdrikin ağıl idrak deryasından sular içmiş. Ucaldığı bu zirvədən onu heç kim endirənməz. Karvan gedir öz yoluyla, bu yolundan onu heç kim döndərənməz. Çünki bu yol haqq yolu, ədalətin, həqiqətin düz yoludur, öz yoludur, tam doludur. Bu yol gözəl Qarabağa, Qubadlıya, Zəngilana, həm Ağdama, həm Laçına, həm də Şuşaya doludur. O bu yolla gedəcək. Dağlar daşlar əssə onu. O bu yolla gedəcəkdir. İldırımlar kəssə onu. O bu yolla gedəcəkdir. Üzü dönməz qılınc üzlü İlhamdır. O bu yoldan dönməz mədir. Gözlərində məslək dolu, amal dolu şimşək çatır. O bu yoldan dönməz mədir. Ulu Heydər məramından yoğulmuşum. O bu yoldan dönməz gətir. Heydər adlı məhəbbətdən doğulmuş o. Karvan gedir öz yoluyla, mənzil başı, yolu bəlli. Karvan gedir öz yoluyla, başda gedən ulu bəlli. İndi isə söz verilir Yüncü Company şirkətinin direktoru Fikrət Əliyevə. Buyurun. Xoş gördük hər birinizi, bütün tədbir iştirakçıları. Hər birinizi sağlayacağım. Məndən öncə çıxış edən hər kəs, çıxışın başlanğıcında Qəndər xanımın geniş miqyaslı çıxışından təsirlənərək müəyyən fərqli mövzulara toxundular. Və biz də öz növbəmizdə müəyyən bir fərqli mövzuya toxunmaq istəyirik. Çünki ana dili mövzusunda danışmaq günlərimizi, saatlarımızı alar. Elə bir mövzudur ki, o mövzuda danışmaq ona bitməz. Bilirsiniz ki, bu il 2023-cü il Cənab Prezidentin sərəmin zamı ilə Heydər Əliyev bilir və Heydər Əliyevin ulu öndərin 100 illik yubileyində bizlərə də qismət olub ki, ana dil haqqında öz fikirlərimizi deyə bilək, nə xoş bizə. Bunun üçün başda Qəndər xanımın baş şəhidi ilə Mehriban xanıma, Uşaq bəyə, Sevinç xanıma və məktəbin bütün məhli heyətinə və şagird heyətinə təşəkkürünü bildirirəm ki, bu tür şərait yaratmışsınız və ən azından öz doğma məktəblərimizin birində ana dil haqqında müəyyən informasiyalar biz də sizinlə bölüşə bilirik. Bilirsiniz ki, ulu öndərin ana dili ilə bağlı, Azərbaycan dili ilə bağlı misilsiz xidmətləri olmuşdur. Mənə qədər bu barədə danışıldı, 78-ci ildə konstitusiyaya qeyd olunması və digər mövzularla bağlı. Heydər Əliyev həmişə deyərdir, bir xalqın, bir millətin əlində nə varsa onu alsan belə yenə də o yaşayacaq. Amma onun dilini alsan, o xalq günü-gündən məhv olmağa doğru gedəcək və nəticədə yox olacaq. Hər bir Azərbaycanlı öz dili ilə fəxr etməlidir. Çünki bu dil çox zəngin bir dildir. Bu, ulu öndərimizin sözləridir. Və ulu öndərimizin məşhur sözlərindən biri də var ki, hər bir millətin milli varlığı onun öz azana dilidir, onun öz dilidir. Hər bir millətin var olmağı üçün, güclü olmağı üçün onun tarixi, ədəbiyyatı və onun dili, adət ənənələri çox önəmlidir.
Ümumiyyətlə, mən auditoriyada müraciət etmək istəyirəm. Azərbaycan dili dediyimiz bu dilə niyə ana dili deyirik? Məndən əvvəl çıxış edən bütün dəyərli qonaqlarımız, hər biri ana dili dəfələrlə təkrarladı. Məktəbdə də hamımız ana dili deyə təkrarlayırıq. Dərslər keçəndə də hamımız ana dili deyirik. Sizcə niyə bu ana dilidir? Azərbaycan dili niyə ana dilidir? İcazə versəniz, mən öz fikrimdən açıqlama verim. Gördüm, auditoriyada bir tərbəniş olmadı bu barədə. Hər birimiz dünyaya gələndən sonra dil açıb, ilk dediyimiz söz ana söz olur. Məhz bu dildə o sözü deyirik. Azərbaycan dilində ana sözünü deyirik. Sonra həmin o analar bizə lay-lay çalaraq bu dili bizim köksümüzə əkilətdirir. Bu dili bizim yaddaşlarımıza ötürür və bu dili bizə ömürlük genimizə yerləşdirir. Və biz o dili istəsək də, istəməsək də ana dili olaraq eşidirik və ana dili olaraq da dərk edirik. Həmin o anaların bizə öyrətdiyi lay-lay nəticəsində genimizə hopan Azərbaycan dili bəli bizim ana dilimizdir. Ona görə də ilk dərsliyimizin belə adı ana dili dərsidir. Və ilk dərsliyimizin belə adı ana dilidir. Həmin o ana dili ilə anaların, o anaların dünyaya gətirib, beşiyində lay-lay çalaraq o dili həkil etdirdiyi həmən iqidlər bugünkü gün Heydər Əliyev, bugünkü gün İlham Əliyev və bugünkü gün onun timsalında 44 günə qalib gəldiyi uğurlu bir nəticənin varlığı həmən o anaların layla-yla öyrətdiyi ana dilini öyrənmiş iqidlərimizdir və o xalqımızdır. Saymaqla bitməz analarımıza öyrətdiyi o ana dili ilə gedimizə hopanlar. Məhz ona görə də qulağımda hər bir şey deyir ki, hər bir millətin mənəvi varlığı onun ana dilidir. Bəli, bizim mənəvi varlığımız onun ana dilimizdir. Hər bir Azərbaycanlının özünün vətəninə, millətinə, xalqına və anasına əhd-i peymanı da onun ana dilidir. Var olsun Azərbaycan xalqı. Var olsun Azərbaycanın anaları, var olsun bizim Azərbaycan dilimiz. Üzürlü sayın, mən biraz emosionallaşdım. Çünki anaların laylasını eşidəndə istər-istəməz hər birimiz uşaqlıq dönəminə qayıdırıq. Və bu dillə danışırıq, bugünkü gün ünsiyyət qururuq. Doğrudan da Heydər Əliyev ulu öndərimiz gözəldir. Hər bir Azərbaycanlı öz dili ilə fərq edilməlidir. Çünki o çox zəngin dildir. Bir daha təşəkkür edirəm bizim dünyamız. Mən onu özə toxunmaq istəmədim, amma Qənarə xanım dedi. Ümumiyyətcə, ənənə halına gəlib artıq. Biz ömürlü liderin yüzüklü ilə münasibətinə əlaqədar olaraq məktəblərdə, tədbirlərdə olanda hər bir məktəbə ən azı 300 ədəd kitab hədiyə edirik. Və bunu təmsil edəcəyim şirkət Günki Kompünün və özümün Fikrət Əliyevin simasında bütün şagirdlərə, məktəblərə pulsuz formada hədiyə edirik. Faydalanarsınız inşallah, faydasını gələcək nəsillərə də ötürərsiniz. Ulu Öndərin həyat və yaradıcılıq fəlsəfəsi öz xalqını həmişə sədaqətlə xidmət etmək, Azərbaycan Respublikasını müstəqil bir dövlət kimi formalaşdırmaq və onu dinamik inkişaf yoluna qoymaq olmuşdur. Dil, keçmiş nəsillərin düşüncəsini biçilmiş libastır. Dil, nə qədər böyük meydan aça bilsə, fikir də özünü o qədər azad hiss edər. Heydər Əliyev deyirdi, hər bir xalq öz dili ilə yaranır. Xalqın dilini yaşatmaq, inkişaf etdirmək və dünya mədəniyyəti səviyyəsinə qaldırmaq xalqın qabaqcıl adamlarının, elm və bilik xadimlərinin fəaliyyəti nəticəsində mümkün olur. Azərbaycan xalqının ən zəngin milli sərvətlərindən biri də ana dilimizdir. Azərbaycan dilinin dövlət dili səviyyəsinə yüksəlməsində Heydər Əliyevin tarixi xidmətləri var. Beynəlxalq Ana Dili Günü UNESCO-nun 1999-cu il Noyabr tarixində keçirilən baş konfransının 30-cu sessiyasında təsis edilib və 21 fevral 2000-ci ildən dünyada dil və mədəniyyət rəngarəngliyini qoruyub saxlamaq üçün qeyd edilir. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız laylanıb anamız özsüzüylə içirir ruhumuza bu dildə gilə-gilə. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə
bu dünyada her şeyi. Bu güneş dalgımızın bize miras verdiği kıymetli hazinedir. Onu gözlerimizden koruyup nesillere biz de hediye vereyim. Bizim uca dağların sonsuz zinametinden, yatağına sığmayan çayların iddetinden, bu torpaqdan, bu yerden, elin bağrından kopan yanıqlı nəğmələrdən, günlərin rənglərindən, çiçəklərin iyindən, min düzünün, muğlanın sonsuz genişliyindən, ah saçlı babaların əqlindən, kamalından, düşmən üstünə cuman, o qıratın alından kopan səsdən yarandın. Sən xalqın aldığı ilk nəfəsdən yarandın. Ana dilim, səndədir xalqın əqli, hikməti, Ərəb oğlu Məcnunun dərdi səndədir atmış. Ürəklərə yol açan Füzulinin sənəti, ey dilim, qüdrətinlə dünyaları yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə təminillik, mənim mədəniyyətim, şan, şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum vicdanımsan. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın... Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Öz doğma dilində danışmağı ağır bilən fasonlu adamazlar, qəlbinizə oxşamır qoşmalar, telbisazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Hoş gelmişsiniz. Buyurun. Kimsiniz? Eşirem. Ya posta gösterim. Olamaz. Beyim sen de kaldın. Komandir bu ismi. Bak benim neyim diye. Boşa düşmedim. Beyim bizim burada gizli işimiz var. Gel. Komandir. Ne oldu siz yapıyorsunuz? Boşa düşmedim. Bu ne zuret? Bu ne öz başınalı? Beyim biz burada torba payıydı. Ну, зачем ты решил? Мы же можем все решить деньгами. На пул, на базар. Бәтәннән торпақтан пай олар. Сән кей қада мәне, ана дил бөйлә. Йоқса сіз әрәдә, 1905-90-нзі илләр, көрінә тәпәкілді идеяларынан әлсәкмәмсіз. Торпағын әр бір қаршы, бізім қан ярташымыздыр. Онда көз бәбәй кім қорма, біз сәрбісінен тинләрмә түшіп. Сәні бір өрмәтім олар ки, Азербайджан торпағын тәрк елә. Сәрәттен сыр, yoldaş, kapkan, qonağımızı yola sal. Bu ne demektir? Rusya'nın torpaq isteyir, İran torpaq isteyir. Bizim sizden hala olmaz torpaqlarımız var. Bunu unutmayın, unutmayın. Bu işi o bildim sekreter, tamam ya. Görüşelim. Bu dilde şehir de, mahnı da güzeldir. Füzuli zirveli, Vagif Bugarlı, mənim Qorqud dilim, Ələsgər dilim. Ömrümün naxışı, bəxtimin falı, dağda, şirinlikdə, bal, şəkər dilim. Ulu Öndər Heydər Əliyevin müdrik səsinə dediyi kimi, xalqı xalq edən, milləti millət edən onun ana dilidir. Ulu Öndərin böyük önəm verdiyi dil siyasəti onun layiqli varisi, Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən məqsədyönlü siyasət və dərin islahatlar nəticəsində əldə edilən çoxsaylı uğurlar sırasında ən uca zirvədə 44 günlük vətən müharibəsi durur. Müzəffər Azərbaycan Respublikası Prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə əldə olunan bu qələbə Azərbaycan dövlətçilik və müharibə tarixinə qızıl hərflərlə yazıldı. Çünki bu qələbə ölkəmizin ərazi bütövlüyünü təmin etdi və Azərbaycan Respublikası vətəndaşlarının və dünya Azərbaycanlarının əyilməz qürurunu özünə qaytardı.
Bizə bu şanlı zəfər gününü yaşadan Ali Baş Komandan İlham Əliyevə təşəkkür edir. Qazilərimizə can sağlığı, şəhidlərimizə Allahdan rəhmət diləyirik. Həm ana dilim, bizim beynəlxalq ana dili günümüzlə bağlı
günü ilə bağlı ana dilimizə göstərdiyimiz sevgi və sayğını özündə göstərən bir dil oldu. Həm də qəhrəman şəhidlərimizə, qəhrəman qazilərimizə nə qədər layiq bir gənclər, nə qədər layiq bir nəsil olduğunuzu göstərən, vətənimizə layiq olduğunuzu göstərən bir gün oldu. Var olun, biz 300 nömrəli məktəbimizi ürəkdən alqışlayırıq. Doğrudan da ana dilini bugünkü göstəricisi buradadır. Balaca balalarımız hərflərə elə sarmaşıblar ki, əsl hərfin özünü dərk edirlər. Hər kəs yəqin ki, öz hərfinin hansı mənalaşıldığını bilir. Azərbaycan dili doğrudan da gözəl dildir. Azərbaycan dili zəngin dildir və hər bir azərbaycanlı öz dili ilə fəxr eləməlidir. Bir daha təşəkkür edirəm 300 nömrəli məktəbə, benim müəllim və şagird heyətinə var olasınız, əziyyətiniz halal olsun. Sağ olun. O səhnəyə düşəndə burada hərflər biraz qarışmışdı. Nida özünü tamamlamaq üçün bir-bir olar yer verilədi, sonra öz yerini tapdı ki, mən harada dayanmalıyam. Maşallah. Minnətdarlığımı bildirirəm ki, bizim məktəbimizi seçdiniz, gəldiniz. Axıra qədər səbirlə bizim uşaqlarımızın çıxışını dinlədiniz. Çox sağ olun. Əlavə olaraq hədiyələriniz üçün çox sağ olun. O kitablar bizim bilik mənbəyimizdir. Bəli, çox sağ olun Fikrət Mənim. Çox sağ olun. Bu tədbiri hazırlayan müəllim və şagirdlərimə minnətdaram. Onlar daim bizim tədbirlərimizi yüksək səviyyədə hazırlamağa çalışıblar. Əgər hansısa cüzi qüsurlarımız olursa, üzrü sayın. Çox sağ olun. Mən bir nüansı gördüm, onu deməsəm olmaz. Həmin uşağı axtardım, tapa bilmədim. Burada Azərbaycan bayramını tutan bir şagirdimiz var idi. Həkim olduğuma görə onun rənginin nə qədər ağardığını və səhhətini özünü pis etdiyini görürdüm. Mən onun o bayrağa, bəli, onun bayrağa nə qədər sarıldığını gördüm və son ana qədər onu hətta tədbirdi, buraxmadı və işarə edirdi ki, bəli, onu demək istedim, Qənaxan. İşarə edirdi ki, özümü çox pis hiss edirəm. Mən onun nə qədər rəngin ağardığını gördüm və bu bayrağı tutan, bərk-bərk sarılan gənclərimizə və silaha sarılan, onu hiss edən gənclərimizə təşəkkürümü bildirəm. Allah sizdən razı olsun. O gənclərə də xüsusi hədiyəmiz olacaq, Qədrə xanımca. Turan müəllim, Zarifa xanım da Unity Company-nin təsirçisidir. Təsirçisi Fikrət Məmdin, direktoru, marketin direktoru olaraq. İndi o balalarımızın gözəl hədiyəsi təqdim olunar. Onlar da görər ki, bayrağa dəyər verənə nə qədər dəyər verilir. Alqışlayaq, sağ olun. Gəlməni, gəlməni. Hədiyənizin bir şeyin adını yer gəlməni, yoxsa sonraya saxlayalım. Bir uyğun vaxtda, məncə, ən dəyərli hədiyə təhsilə aid olan hədiyədir. Fikrət müəllim dedi şeydə... Bəli, bəli, icazə verirsinizsə, onların təhsili ilə bağlı düşünürəm ki, Fikrət müəllim dəstək. Sırf o bayrağa, o cür sarılıqlarına görə. Gələcəyin sərkərdəsi bayrağa o cür sarılmışdırsa, təbii ki, onu hədiyəsiz qoymaq mümkün olmaz. Ən azından özünə layiq formada hədiyəmizi hazırlamalıyız. Bu bizim vəzifə borcumuz var.